Gənc müğənni Aynişan son zamanlar sosial şəbəkələrdə paylaşımları ilə aktivlər sırasında yer alıb. Bu dəfə o nə ifa, nə də şəkil paylaşıb. Öz görkəmini, geyimindən tutmuş saç düzümünə kimi nümayiş etdirən Aynişan tam bir model obrazı yaradıb. El imán y yo soy el metal. Me voy acercando y voy armando el plan. Solo con pensarlo se acelera el pulso.